Məsələn, mənim özümün pasientlərim içərisində inanın mənə 3 yaşında diabetli xəstə var. 80 yaşında diabetli xəstə var. İstənilən yaş qrupunda mənim diabetli xəstələrim var. Elementar yenə bir misal çəkəcəm. Bəlkə də o xəstələr məni dinləyirlər. Biləsuvar-dayıq, Salyan bizə yaxındır. Aran zonası hesab olunur. Xəstə qardaşını gətirib böyrək xəstəliyi ilə, böyrək daşı ilə, pristupla gətirib bizə yoxladıq, yoxladıq. Sonra nəysə bu oğlan özü belə gözümə qəribə dəydi. Dedim, bir sizdə şəkəri yoxlayaq hələ venoz qanda şəkəri. Venoz qanda şəkəri yoxladıq, gördük kəllə çaxtadır. Dedik ki, mən ona sual verdim. Siz bir şey hiss eləyirsinizmi özünüzdə kliniki baxımdan? Halsızlıq, yorğunluq, susuzluq, ağızda quruma, gecə tez-tez sidiyə getmə, arıqlama. Dedi, doktor, heç nə hiss eləməmişəm. Çox cüzi miqdarda arıqlamam var. Mən də çöl adamıyam. Çöldə işləməklə bəlkə bu əmələ gələ bilər. Hələ azlıq şəkərini yoxladım, toxluq şəkərini yoxladım, qlikohemoqlobini yoxladım, 3 aylıq şəkər deyirik biz ona və nəhayətdə nəticəyə gəldik ki, 35 yaşlı bu gənc diabet xəstəsidir.